Hamınıza salam, mən Ali və kanalıma xoş gəlmisiniz. Mən bu kanalda şəxsi inkişaf, xarizədə təhsil və bir çox başqa faydalı mövzulardan danışıram. Videonun başlığında gördüyünüz sual mənim son 2 ildə ən çox gələn suallardan biridir. 2 il əvvəl ixtisasımı dəyişib tamamilə başqa bir sahəyə yönələndə mənim də ağlımda çoxlu suallar var idi, amma eyni zamanda bunu da bilirdim ki, yeni yönəldiyim sahə köhnə sahəmdən daha yaxşıdır və deyərdim ki, daha çox iş şansım var idi. Çünki o zamankı ixtisasım ilə bağlı iş tapmaq demək olar ki, çox çətin idi və yaxud da iş tapmaq demək olar ki, mümkün deyildi. Amma çox sadə biliklərə sahib olmaqla yeni sahəmdə az da olsa işləyə bilmişdim. Bir yerdən sonra anladım ki, mənim ağlımda olan suallar əslində mənim yaratdığım yox, əksinə başqalarının mənə verdiyi suallarla bağlıdır. 3 il oxuyub bitirdiyim beynəlxalq qloqər və iqtisadiyyat ixtisasını menecment və marketinq ixtisasına dəyişməyim həm də sual yaradırdı. Eyni zamanda bir ölkədən başqa ölkəyə keçmək məsələsi də var idi, çünki İngiltərədən Polşaya keçmək məsələsində hər kəs qəribə baxdı harda çünki insanların fikrində belə bir fikir formalaşıb ki, Ə, İngiltərə və yaxud da Qərb ölkələrində vəziyyət daha yaxşıdır. Niyə orada qalmayıb Polşa gedəsən? Amma mən bu məsələyə tamamilə fərqli bir bucaqdan baxırdım və mən bu məsələyə biraz daha growth mindsetlə yanaşırdım. Çünki mənim düşüncə tərzim buna daha çox uyğun idi. Məna görə ixtisaslar arasında dəyişliyi etmək üçün sadəcə daha çox çalışmaq, müəyyən qədər vaxt qoymaq və əziyyət çəkmək lazımdı. Bir çox insan isə fixed mindsetlə irəliləyir və fikirləşir ki, həyatda yalnız bir ixtisasını davam etmək lazımdır. Bu formada düşünməməyimə mən mənim də özümü sorğuya məcbur edən məqamlarım olmuşdu. O məqamlara görə müəyyən qədər özümdə qorxurdum. Buna görə də bu videoda ixtisas dəyişərkən yaşana biləcəyi çətinliklərdən və onların öhdəsindən gəlmək olar, bunun haqqında danışmaq istəyirəm. Elə isə getdik. Birinci və ən əhəmiyyətli məsələ uğurlu ola bilməmək qorxusudur. Əvvəlki videolarımdan birində demişdim ki, qorxmalı olduğumuz tək şey qorxunun özüdür. Bu məşhur bir sözdür və taym olaraq bunu yaddımda saxlayıram. İnsanlar adətən öz konfort zonalarından çıxmağa tənbəllik göstərirlər və bunu sevmirlər. Çünki ixtisaslarını, iş yerlərini dəyişməkdən qorxurlar, çünki dəyişimdən qorxurlar və dəyişimin nələr gətirəcəyini bilmirlər. Çünki dəyişim özündə müəyyən qədər qeyri-müəyyənlik daşıyır. Çünki fikirləşinərkə yeni iş yerində uyğunlaşa biləcəklərmi, yeni iş şəraitində stabildimi və yaxud da ixtisas dəyişmə məsələsinə gələndə ixtisasların dəyişəndə fikirləşinərkə yeni bir işi görə biləcəklərmi və s. Bir çox belə suallar var ki, onları uğurla ola bilməmək qorxusunu yaradır. İnsanlar fikirləşinərkə mən bu falan bir şey elə bilmərəm, insanlar mənə gülər və yaxud da insanların yanında bir abro ola bilərəm. Halbuki insanların bizim uğurlu olub ola bilməməyimiz haqqında nə düşündüyü o qədər də çox önəmli deyil. Yəni bu vacib bir nüans deyil. Necə ki məktəbdə yeni bir mövzu keçiləndə nəyisə bilməmək ehtimalımız var, çünki normal olaraq yeni bir şey öyrənməliyik, öyrənmədən onu mənimsəy bilmərik. Eyni zamanda ixtisas səviyyədədir. Və ya hələ yeni bir sinifə keçəndə yeni mövzular var, yeni fənlər olur hətta bəzən. Yə buların hamısının üstə öyrənmək mərcəliğində oluruq. Bəzilərimiz yaxşı performans göstəririk, bəzilərimiz pis. Yəni o zaman qorxusa o zaman sinifləri də atdırmalıyıq və ya hələ universitetə getməli, getməməli və s. İxtisas dəyişməyində biraz belə formatda yanaşmaq lazımdır ki, bir yerdən sonra bəzən insanlar özünün konfort zonasında əslən həssas uyğun olmadıqlarını görənlər və başqa bir sahəyə keçid etməkdə rahat olmamadılar. Qorxduğumuz üçün də addım ata bilmirik və yerimizdə sayırıq. Elə insanlar tanıyıram ki, konfort zonasından çıxmaq istəmlər və hətta qorxduqları üçün ixtisaslarını dəyişmirlər. Nəticə itibarına o olur ki, hazırda olduqları ixtisasda da heç nə əldə etmənlər yerlərində sayınlar. Yeni bir ixtisasa keçid etməkdən qorxduqları üçün elə olduqları yerdə qalınlar. Yəni yeniliyi, daha yaxşı potensialı yoxlamağa qorxurlar. Bu qorxunun qarşısını almaq üçün bəs nə eləmək olar? o qorxunun qarşısını almaq üçün belə bir metod tətbiq edə bilərsiz. Əlinizə bir dənə vərəq alın və o vərəqi 4 dənə hissəyə bölün. Hətta 4 dənə bölməyə bölün. 1-ci bölmədə ixtisasınızı dəyişdiyiniz halda ən pis ssenariləri yazın. Yəni ixtisasınızı dəyişəndə uğurlu ola bilməsəz nələr ola bilər? Uğurlu ola bilmədiyi halda ən pis nə baş verə bilər? Bunları yazın. 2-ci bölmədə isə bu hallarda, yəni ən pis ssenarinin baş verməməsi üçün nərləyə bilərsiz və yaxud riskinizi azaltmaq üçün nə edə bilərsiz. Hər zaman müəyyən qədər risk var, amma bu risk azaltmaq mümkündür. Və bunları nə, nələr eləyə bilərsiz, hansı yollarla eləyə bilərsizsə, bunları sıralayaraq ikinci bölməyə yazın. Üçüncü hissədə isə ən pis ssenarilər baş verərsə, yenidən doğru yola qayıtmaq üçün, stabiliyə qayıtmaq üçün nələr eləyə bilərik, bunları yazmalıyıq. Son olaraqsa 4-cü hissədə həmin ən pis ssenarilərin baş verməyi üçün ehtimalları yazın. Yəni birdən ona qədər nə qədər ola bilər. Məsələn Mən deyirəm ki, pis bir ssenarinin baş verməyi birdirsə, deməli bu ssenari artıq yəqin ki olmayacaq, çox nadir hallarda ola bilər. Əgər başqa bir ssenaridə bu bal 10dusa, deməli o ssenarinin olma ehtimalı daha çoxdur. Bunları yazaraq qiymətləndirdiyinizdə qarşınızda bir perspektiv olur və öz vəziyyətinizi müqayisəli bir formatda baxmış və nəticə çıxartmış olursunuz və bu zaman qorxularınızın qarşısını almış ola bilərsiniz. Demək olar ki, 2 il əvvəl eyni yanlışmanı mən də eləmişəm. Yəni ixtisasımı dəyişərkən fikirləşdim ki, hal-hazırkı vəziyyətimdə onsuz da heç bir iş tapa bilmirəm, başqa ixtisaslara yönəlməyim məcburiyyətindəyəm və başqa bir ixtisasa yönəldildikdən sonra isə nələr ola bilər, hansı imkanlar ola bilər, onları sıraladım və gördüm ki, yeni ixtisasımın daha çox şansı var, beləcə qərar vermişdim. Yəni müəyyən qədər təbii ki, risklər var idi, müəyyən qədər özümdə qorxularım var idi. Əlbəttə, buna məntiqi və perspektivdən baxdıqda qorxularımızı yox eləyə bilərik və daha yaxşı qərarlar verərək ixtisasımızı dəyişmək mümkündür. İkinci məsələ growth mindset və fixed mindset məsələsidir. Mənə gələn sualların demək olar ki 90%-ində bu suallar var ki, bu ixtisasımı dəyişə bilərəmmi və ya hətta bunu eləmək mümkündürmü və s. yəni adətən insanlar öz bacarıqlarını, yeni bir şey öyrənmə qabiliyyətlərini soruşurlar. Əslində bu problem isə bizim məktəblərdə, universitetdə və təhsil sistemində yatan bir problemdir. Yəni bu kök ordadır. Çünki biz məktəbdə adətən müəyyən fənlər üzrə yaxşı oluruq və həmin fənlər üzrə öz qruplarımızı seçirik. Həmin qruplar seçildikdən sonra isə müəyyən bir ixtisas seçirik və universitetdə 4 il vaxtımızı xərcləyib həmin ixtisası öyrənirik. Nəticə nə olur? Elə fikirləşirik ki, biz bir ixtisası öyrənmək üçün bu qədər uzun bir müddət vaxt xərcləməliyik və bizim artıq başqa gedəcək heç bir yolumuz yoxdur. Halbuki bu tamamilə biraz bizim beyinimizdə psixoloji olaraq oturmuş olan bir şeydir və biz əslində biraz fərqli perspektivdən baxmalıyıq bu məsələyə. 4 il əgər bir ixtisası oxumususa və qarşılığında əgər siz o ixtisası ilə xoşbəxtə yənsizsə və ya yetərdikcə iş tapa bilmirsinizsə, ya yetərdikcə sizə bacarıq öyrədilməyib, ya da ki sizin həqiqətən bu işə marağınız yoxdur və siz bu sahə üçün əslində yaradılmamısınız. Səcə sizin bacarıqlarınız ona uyğun olub və fikirləşmişsiniz ki, həqiqətən bu yoldan getsəm daha rahat olar və mən bu ixtisası seçirəm. Və ya hətta ilk başlarda həvəsli olmuşsunuz, daha sonra da uyğun olmadığını görmüsünüz. Fikirləşməliyik ki, biz 4 ilin hər dəqiqəsində, əslində biz ixtisası öyrənmək üçün vaxt sərf eləmirik. 4 ilin hər dəqiqəsində vaxt sərfələməkdən əlavə, universitetdə öyrədilən hər şey sahəyə uyğun deyil və ya həm də hər şey faydalı deyil. Məs bu səbəbdən biz əslində ixtisası öyrənəndə, onsuz da biz iş mühitində olanda yeni nələrsə öyrənirik. Yeni nələrsə öyrənib onu tətbiq eləməyə başlayırıq. Çünki universitetdə öyrədilən sadəcə teoretik bir şeylərdir. Sadəcə onlar dərstir. Amma praktikə həyata gəldikdə hər şey tamamilə fərqli görünür. Və bu səbəbdən də yeni ixtisasa keçid eləmək üçün də əslində müəyyən bacarıqları təzədən öyrənmək lazımdır və yaxud da müəyyən sahələri öyrənmək lazımdır ki, yeni ixtisasa keçid eləyə bilərsiz. Bəzən bu keçid eləmək üçün heç universitetlərə də ehtiyac yoxdur və demək olar ki, siz bu keçidi eləmək üçün müəyyən kurslara gedə bilərsiniz və yaxud müəyyən, məsələn, deyək ki, proqramlaşdırmaya keçmək istəyirsiniz, müəyyən kurslara gedərək, müəyyən boot camp-lara gedərək siz bu bacarıqları öyrənib özünüzü işə tapa bilərsiniz. Təbii ki, özünüzə müəyyən bir portfolyo yığmanız lazımdır və s. Eyni şey müəyyən qədər başqa sahələrə də aiddir. Amma təbii ki, müəyyən yerlər var ki, həmin yerə də ixtisas dəyişmək, yəni çətindir. Müəyyən dəyişikliklər var ki, alınmır. Dəyək humanitar sahədə olan biri birdən-birə həkimliyi atlana bilməz. Lakin bakalavr da bunu oxuyub, magistrə də başqa bir əlaqəsiz bir şey oxuya bilməz. Amma deyək ki, siz humanitardasınız, iqtisadiyyat sahəsinə keçmək istəyirsiniz və yaxud marketinqə keçmək istəyirsiniz. Bu mümkündür. Və yaxud da həkimlik də olsun elə eyni formatda. Həkimlik sadəcə elə bir sahədir ki, buna keçəcək eləmkən gəlib yenə yəni, də universitetə oxumaq məcburiyyətindəsiniz. Yəni bu yetərli qədər ciddi bir sahədir. Əgər sizin buna etdiyiniz əzminiz varsa və yaxud da həmin müəyyən şeylərdə, deyək ki, kimiyada, biologiyada bacarıqlarınız varsa, buna, belə deyək, öyrənməyə bacarığınız yatırsa O zaman mümkündür. Niyə də olmasın. Əgər 4 illik qarşınıza qoyub yenidən bir 4 ildə və yaxud da 5 il, 6 il oxumağa vaxt sərf etmək istəyirsinizsə, bu ayrı bir məsələdir, gedib eləyə bilərsiniz. Və bu baxımdan da fixed qro, fixed və growth mindset arasında müəyyən fərqlər var. Çalışıb ixtisas seçimlərinə və yaxud da ixtisası dəyişmə məsələsinə growth mindset ilə yanaşmaq lazımdır. Mənim özüm beynəxa qalaqlar və iqtisadiyyatdan marketinq və menecmentə keçmişdim və menecment elədiyim müddətdə ən azından data analitikanı öyrənmişdim və bugünkü işimdə həm menecmenti, həm də data analitikanı və müəyyənlər marketinqi də istifadə edirəm. Üçüncü məsələ başqalarının bizim haqqımızda nə düşündüyü məsələsidir. Yəni başqaları bizim seçimlərimiz haqqında elə düşünə bilər. Yadımdadır ki, mən 2 dənə video paylaşanda, yəni YouTube-da ilk videolarımdan biri abunətlərlə bağlı idi və burada danışırdım ki, mən hüquq fakültəsini imtina elədim, bütün əziyyətimi bir tərəfə qoydum və getdim beynəlxalq əlaqələr və iqtisadiyyat oxudum. Mənə dəyişət dərəcədə çox tənqid gəlirdi. "Kisən hüquq fakültəsini atmısansan, sən ağlısızsan və s. və s." Daha sonra marketinqə keçəndə də müəyyən insanlar var idi ki, bəziləri təqdir eləyirdilər ki, "Sən hüquq sahəsini atırsansan, ay nə bilim orana atırsan, burana atırsan, sən də getmisən marketinqə, nə var marketinqdə? Marketinq onsuz da 300 ballıq fakültədir, ixtisasdır və s." Bir çox belə fikidlər var idi. Amma halbuki bu insanlar adətən ixtisasın balına baxıb qərar verirdilər. Bu da nəyə görədir? Təhsil sisteminin bizdə yaratmış olduğu müəyyən psixoloji təsirlər var ki, bu psixoloji təsirlərin nəticəsində biz o fikirləri bildiririk ki, hə Marketing yararsız ixtisasdır, ayna bilincim balı azdır deyə bu prestijsizdir, lazımsızdır və s. Halbuki insanlar marketinglə məşğul olaraq yetər gedəncə yaxşı pullar qazananlar, həm xaricdə, hətta müəyyən qədər Azərbaycanla da işinin bələdiyyə mütəxəssisi olan insanlar var ki, bu sahədə yaxşı pullar qazananlar. Bu mövzuda yetər gedəncə fikirlər var idi və mənə yetər gedən tənqid gəldi. Tənqid edən insanların hamısına cavabını verib təbii ki, geri yollamışdım. Çünki başkalarının nə deyəcəyi o qədər də çox əhəmiyyətli deyil. Bunu da deyim ki, biz adətən valideynlərimizin yönləndirdiyi sahələrə getməyə çalışırıq. Çünki valideynlərimizin də eyni zamanda fikirləri biraz kommunist dövründən, yəni Sovet vaxtından gələn bir düşüncədir və onlar onların dövründə belə idi ki, onlar bir ixtisas öyrənib, həmin ixtisas üzərindən gedib iş tapıb, həmin işdə işləyə bilirdilər ömrü boyu. Və onlar üçün bu normal bir şey idi və istərsiz də mənzə də bizim verdiyimiz qərarlar onlar üçün yad qala bilər. Və yadımda da ki, ə, müəyyən qədər atamın da mənə qarşı bir reaksiyası var idi ki, beynəxa qalaq oxumusan bu qədər uzun bir müddət, indi ona atıb gərsən marketinq oxumağa, nə mənası var idi bu qədər üçlü oxumağın və s. Mən şəxsən bunu deyə bilərəm ki, indiki halıma gəlməyimin, indiki müəyyən qədər yerə gəlməyimin səbəbi əslində biraz da böyükləri dinləmək olub və onların qərarlarına hörmətlə yanaşıb, onların sözünü ciddi alıb nəsə eləməyim olub eyni zamanda. Həmin məqamda məsələn heç kimi dinləmədim. Həqiqətən deyirəm, yəni Fikrini dinlədin bir çox insanlar var idi ki, heç kim fikrimi dinləmədim. Getdim həmin ixtisası seçdim və bu gün yetərincə xoşbaxdım. Çünki birinci iş tapa bilmişəm, ikincisi birbaşa olaraq deyək, marketinq sahəsində işləməsəm də, ən azından menecmentdən öyrəndiyim şeyləri artıq işimdə tətbiq eləyirəm. Və işim də tamamilə tədarüklə, belə deyək, istehsal sahəsi ilə bağlıdır. Am menecment üzərində oxuduğum bilikləri, liderliklə bağlı oxuduğum bilikləri bu gün işimdə tətbiq eləyirəm. Amma həm də ki, marketinq ilə bağlı tərəflər olur, amma çox-çox az olur təbii ki. Yəni mən bunların heç birinə problem eləmədin. Və insanların düşüncəsinə qulaq asıb eyni iqtisasta qalsaydım, bu gün yenə yəni də işsiz qala bilərdim. Və əvəzində mən həm menecer kimi marketinqə getmiş oldum, eyni zamanda data analitika üzrə müəyyən proqramları öyrəndim, müəyyən bacarıqları öyrəndim və bu gün işimi data analitikanə tətbiq eləyirəm. Bunların hamısının bir araya gələndə görürük ki, əslində hətta ətrafdakı insanların fikirləri hər zaman doğru olmaya bilər və onların sizin haqqınızda nə düşündüklərini biraz bir qırağı qoyub özünüzə bir yol xəritəsi çəkib onun üzərindən getməlisiniz ki, ixtisas dəyişəndə də uğurlu ola biləsiniz. Son olaraq bu mövzuda danışmaq istədiyim məsələ qeyri-müəyyənlik qorxusudur. Çünki yeni bir ixtisas keçid edərkən biz bilmirik bizi nə gözləyir və yaxud da bizi işə götürəcəklərmi, həmin sahəyə uyğunlaşa biləcəyimi və s. Yəni bir çox dəyişikliklər var və həmin dəyişikləri öyrəşmək bəzən çox-çox çətin olur və bu tamamilə başa düşüləndir. Ə mənim özümün də etərkən qeyri-müəyyənliklə bağlı qorxularım var idi və dirdim ki, bəlkə də bu videonun ən əsas səbəbi budur. Mən Poşa getdiyim günün səhərində, çünki axşam vaxtı getmişdim, səhərkən çıxıb gəzdim. Gəzdiyim yerlərdə ki, getmişdim müəyyən qədər ehtəcazlar qarşılamağa, ki, gedim sim kart alım onu eləyim, bunu eləyim. Yeterkənəcə problemlərlə qarşılaşmışdım həmin gün. Hər tərəfdə insanlar palyaqrin dilində danışdır, ingilis dilində danışan demək olar insanlar yox idi və s. 6-cı gün çox yer bağlı. Ətrafına baxırsan, hamısı kommunist dövründən qalma binalardır. Demək olar ki, Azərbaycanın bir hardası 10-15 il əvvəlki halına oxşurdu müəyyənə qədər. E, təbii ki, o zamana yaşadığım ərazi biraz Varşava'nın kəsib hissəsi idi. Və həmin vaxt Orda uğursuzluqlar deyək. Həmin gün ərizində yaşamış olduğun çətinliklərə görəndə evə geri qaydanda bir də parkda oturmuşdun və parkda oturub öz özümə sual verdim ki, mən burada nəyəyirəm? İngilterənə atdığım irqımı dəyişdim. Marketingdə menecer iş tapacağam burada və Polşada hər kəs polyaqlı dilində danışır, ingilis dilində biraz marketingdə iş tapmaq çətin ola bilər çünki qlobal şirkət tapmaq lazımdır və s. və s. yəni nisbətən daha az idi bunun şansı. Və ıı, bu baxımdan oturub fikirləşəndə həqiqətən biraz özüm də stresə gəlmişdim. O qeyri-müəyyənlik qorxusu məni canıma almışdı əslində orada və oturub öz üzümə yenə yəni, qara qara fikirləşirdim ki, nə olacaq. Amma həmin anda qalxdım ayağa, davam elədim və universitet başladı bir həftə sonra. Və universitet başlayanda ilk dərslərdən birindən müəllimin belə bir sözü var idi ki, "Araştırmalar bunu deyir ki, artıq insanlar 10 ildən bir öz ixtisaslarını dəyişməlidirlər." və artıq 10 ildən bir ixtisaslarını dəyişmək məcburiyyətində qalacaqlar. Çünki bu gün var olan işlər sabah olmayacaq və sabah olan işlər isə bu gün yoxdur. Və müəyyən qədər o sahəyə adaptasiya olmaq məcburiyyətində qalacağıq. Bu gün e, görürük ki, məsələn süni intellekt çıxır və e, bir çox başqa şeylər var və bu süni intellekt nəcəsində biz müəyyən qədər öz fikirlərimizi dəyişmək məcburiyyətində qalırıq, işimizi buna uyğunlaşdırmalı oluruq. Süni intellekti necə istifadə etməliyi bunu öyrənirik. Və mən e, Varşava da olduğum müddətdə ilk bir ayımda artıq işimi tapmışdım, təcrübə proqramı ilə başlamışdım Proctran Gamble-da. Və həmin müddətdə başlayanda mənim işim belə deyək, marketinqlə bağlı deyildi. Hələ indi də hal-hazırda marketinqə çox da bağlı deyil. Tədarük zənciri ilə, yəni biraz daha istehsalatla bağlı bir şey idi. Və eyni zamanda mənim müəyyən data analitik bacarıqlarım var idi və zamanla bunu inkişaf elətdirdim mən də iş daxilində və müəyyən şeyləri işdə öyrəndim. Məyə şeylər var ki, həmişə siz bunu universitetdə öyrənə bilmirsiniz və zamanla öyrənirsiniz. İxtisasınızı dəyişirsiniz, özünüzü adaptasiya edirsiniz müəyyən şeylərə. Əslində qeyri-müəyyənlik biraz daha qeyri-stabillik gətirir və o qeyri-stabilliyəsində bəzən çox yararlı ola bilər. Məsələn, bu da belə idi. Qeyri-müəyyənlik mə qeyri-stabillik gətirmişdi. Bilmirdim iş tapacağam yox yox. Amma görən ki, ilk bir ayda iş tapmışdım. Elə həmin şirkətdə də hal-hazırda işləyirəm. Əvvəl təcrübəçi idim, indi mütəxəssis kimi daim eləyirəm. Və bu müddətdə mən O qədər şeylər öyrənmişəm, o qədər bacarıqlar öyrənmişəm ki, artıq belə deyək, beynəfə qalaqalar bir tərəfdə qalıb, iqtisadi bir tərəfdə qalıb və mən artıq management, marketing, data analitika ilə bağlı güclərimi istifadə edirəm. Müəyyən qədər süni intellektlə bağlı nələr isə istifadə edirəm iş daxilində də. Yəni bunların hamısını üst üstə qoyanda ə, əslində görürük ki, biz bacarıqlarımız zamana ortiya çıxan bir şeydir və biraz da özümüzü kəşf etməəli və qorxularımıza qalib gəlib həmin addımları atmalıyıq və ətən bir də ki, insanların belə bir fikri də var ki, mən əvvəllər bu ixtisası oxumuşam, indi nə edəcəm? Nərə ilə ilə bilərəm mən bu ixtisası? Əslində sizin ixtisas oxumağınız, sizin biliyinizi, yəni ixtisasınızı dəyişməyiniz, sizin biliyinizi itirməyiniz deyil. İxtisas orada qalır özü üçün. Sizin biliyiniz də bir növ arxivinizə atmısınız. Elə bilin ki, ə, telefonunuzda şəkil çəkmişsiniz. Bir yerdən sonra artıq telefonu yerə də olub atmısınız, on komputerə, kompüterdə qaldı şəkillər. Yəni bu da eyni ilə bilirlər də ixtisaslar da belə bir şeydir. Bu gün bunu öyrənmisənsə, sabah başqa bir şey öyrənəcəksən. 10 il sonra bəlkə də başqa bir sahədə olacaqsınız. Yəni artıq biz kapitalist dünyasında yaşayırıq və kapitalist dünyasının artı tələbat budur ki, ixtisasımızı dəyişməyə, müəyyən bir şeylərə adaptasiya olmağa öyrənməliyik və bu tamamilə normal bir şeydir və bunu qəbul etməliyik. Artıq, belə deyək, bizim valideynlərimizin stabil həyatının dövrü keçib biz artıq özümüzü tez bir zamanda adaptasiya eliyib, nələrsə yenidən öyrənib onu tətbiq etməli olan bir nəsildik və bunu nəzərə alaraq müəyyən qərarlarımızı ona görə verməliyik. Çalışım müəyyən qədər ya innovativ sahələrdə olmalıyıq, ya da ki, zamanla özümüzü innovasiyaya uyğunlaşdırmalıyıq ki, davam eləyə bilək. İxtisas dəyişmə ilə bağlı deyəcəklərim bu qədərdir. Yəni deyirəm, əvvəlki ixtisasınız itmir. Əvvəlki ixtisasınız sizin bilik bazanızda istədiyiniz zaman ona geri qayıdıb, yenidən oxuyub, onu təkrar edib özünə gətirə bilərsiniz, çünki 3 il, 4 il vaxt sərf edəmsiz artıq buna. Amma yeni nələr isə öyrənmək əslində sizin inkişafınızdır, sigəriyə sizi qoymur, köhnə biliklərdə itmir, heç nə itirmir siz əslində. Əgər bu gün Ya tələbəcilərinizdə pis bir haldadısasə və yaxud da bu gün ixtisasınızdan yetərgəcən xeyir gətirə bilmirsinizsə, ikinciyəriniz başqa ixtisassız düzgün seçirsənizsə, ondan daha yaxşı bir nəticə ala bilərsiz. Yəni bugünkü yer bugünkü gününüzdə yerinizdə dayanırsınız və heç nə hərəkət edə bilmirsinizsə, bir addım atmaq, yeniliyə addım atmaq, çıxmaq sənələrəsə verə bilər və bunun sayəsində irəliləyə bilərsiniz. Ona görə də ə, iksə də şey edəyəyək ki, belə nüanslara diqqət eləmək lazımdır. Bugünkü video bu qədər. Ümid edirəm ki, video sizə xoşunuza gəldi. Biraz nisbətən uzun bir video oldu, düzü, qısaplanmamışdım. Və bu video sizə xoşunuza gəldisə, zəhmət olmasa videonu bəyənməyi, dostlarınızla paylaşmağı və eyni zamanda kanalı da dostlarınızla paylaşmağı və kanala abunə olmağı unutmayın, çünki hələ də izləcilərin 80% sadəcə videonu izləyirlər, amma kanala abunə olmurlar. Kanalı abunə olaraq mənə dəstək ola bilərsiniz və Ümid edirəm ki, gələcək videolarda sizi yenidən burada görəcəm. Sağ olun, sağ malat qalın.